M Group Production takdim edin. Simptomlar: baş ağrıyır, göz yanır, əl və ayaq şişir. Evə istəyirsiniz. Diaqnoz: siz maşındasınız. Müalicə: vitamin MD. Murad Dadaşov. Axşamınız xeyir Azərbaycan. Axşamınız xeyir, o eşq olsun hər bir bizə baxan tamaşaçıya. Dözürsüz, gözləyirsiz, səbirsiz gözləyirsiz. Səbirsizliklə mən də gözləyirəm bu şounun sonunu. Amma əvvəlindən bu yana düz 18 gecə bitib və 18-ci gecə artıq bitməkdədir və 3 iştirakçımız var, 3 finalçımız var. Olduqca yorğun, olduqca gərgin, olduqca səbirsiz amma bir avtomobil qazanmaq istəyi ilə yaşayan Hülvi Cəfərov, sizin alqışlarınız. Hülvi Cəfərov şounun finalçısı ekranlarınızda. Çox yorğun və hətta mən düşünürəm ki, bütün bu yorğunu gizlətmək üçün məhz maşının arxa hissəsində biraz gizlənən Fərdə Xudaverdiyev. Və Əli İsmailov. Üç iştirakçımız var. Üçü də buradadırlar. Bütün gecəni yatmayıblar. Bütün gecəni yatmayıblar. Bax bu dəqiqəyə qədər, dünəndən etibarən bax bu günə qədər yatmayıblar. Maşın ətrafında dayanıblar. Gecəni necə keçdi haqqında hər halda məlumat verəcəm. Amma əsas məlumat məhz ondan ibarətdir ki, maşın reality show-sunun ekstra sürətinin bax bu koridanın baş sponsoru Bank of Azərbaycan. Bank of Azərbaycan və Azərbaycan bank bazarında artıq 14 il fəaliyyət göstərən Azərbaycanın çox iri, böyük, möhtəşəm Bank of Azərbaycanı hər dəfə öz müştərilərinə yeni-yeni xidmətlər və mövcud xidmətlərin geniş və çox sizə olan çox gözəl bir xidmətlərdən məlumat verir. Mən isə bütün bu məlumatları sizə yalnız və yalnız bu bankın xüsusi nümayəndəsi bizim şovumuzda Bank of Azərbaycanın depozit şöbəsinin baş mütəxəssisi Sevda xanım Sultanova tərəfdən hər zaman təqdim edirəm. Bu dəqiqədə Sevda xanım bizimlə birlikdədir. Sevda xanım, mən bir şey soruşmaq istəyirəm, buyurun. Gələn bayramınız mübarək. Siz özünüz kiməsə azarkeşlik edirsiniz, yoxsa yox? Əlbəttə ki, hər kəsə, burada olan hər kəsə. Ayr seçkiliyi salmırıq. Onda bir alqışlar və Bank of Azərbaycanın maraqlı məlumatları. Hörmətli xanımlar və cənablar, şounun finalçıları və bizi izləyən dünya azərbaycanlıları, axşamınız xeyir. Bank of Azərbaycanın çoxsaylı kollektivi adından hər kəsi salamlayıram. İlk öncə kollektivimiz adından şounun finalçılarına əzm və iradə arzulayıram. Darıxmayın, artıq qələbə sizlərindir. Bir daha əziz xalqımız, diqqətinizə çatdırmaq istəyirəm ki, Bank of Azərbaycan artıq 14 ildir ki, fəaliyyət göstərir. Bu fəaliyyəti dövründə bankımız dünyanın bir çox iri bankları ilə müxbir əlaqələr, eləcə də maliyyə institutları ilə yanaşı iqtisadi əməkdaşlıq qurmuşdur. Və bir daha əsl, belə deyək də, ən vacib olan bir faktı nəzərinizə çatdırmaq istəyirəm ki, ISO 9001 standartlara uyğun beynəlxalq sertifikatı almışdır. Bankımız ən müasir informasiya texnologiyaları ilə yanaşı, ən müasir bank proqramı ilə təmin olunmuşdur. Burada sizə qarşı xüsusi həssaslıqla yanaşma və gülərüz personal gözləyir. Bəli, asil Azərbaycan bankı Bank of Azərbaycandır.
Bir daha diqqətinizə çatdırmaq istəyirəm ki, sizləri final gecəsi super bir yeniliyimiz gözləyir. Odur ki, bu show proqramını izləməyə davam edin. Və biz çox şadıq ki, bizim bu xidmətlərdən çox faydalanırsınız. Və sizin yolunuzu səbirsizliklə gözləyirik. Bir daha sonda ünvanımızı və telefon nömrəmizi xatırladıram. Bank of Azərbaycanın baş idarəsi Səməd Vurğun 3 ünvanında yerləşir. Əlaqə nömrəmiz 498-02-45. Diqqətinizə görə və bizə ayırdığınız vaxta görə minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm. Çox son Sevdə xanım minnətdarıq. Səməd Vurğun kəsi 3. Bu Bank of Azərbaycanın baş ofisinin ünvanıdır. Siz də öz yolunuzu ora tutun. Bank of Azərbaycan bizim baş sponsorumuz. Təşəkkür edirik. 3 finalçının vəziyyəti olduqca maraqlıdır. Hər bir Azərbaycan tamaşaçısı bu 17 gecə ərzində izlədiyi və bu 18-ci gecəni bizimlə birlikdə yaşadıqlarına baxmayaraq, yenə də dəqiqliklə, əminliklə edə bilməzlər ki, kim udacaq. Bəli, şov ərzində iştirakçıların özləri deyirlər ki, Əli İsmailov şovda qalib olacaq. Bir hissəsi bizə zəng vuranların çoxusu deyirdi ki, yox, Fərda Xudavərdiyev burada düzüb bu qələbəni əldə edəcək. Finalçılar, üçüncü finalçı Ülvi Cəfərov haqqında isə indi son zamanlar çox tamaşaçı zəng vurub. Deyək ki, yox, Ülvi çox dözümlüdür. Hiss edirsiniz ki, bu kadrlarda göstərəndə də Ülvi digərlərindən daha fəaldır. Nə bilim, nə isə biz sizin bilirsiniz, bu gecəni də, növbəti gecəni də gözləyəcəyik. Bir daha xatırladım ki, bu gecə ərzində də hətta bizim iştirakçılar yatmayacaqlar. Ümumiyyətlə, tam məhdudiyyət qoyulur onların istirahat vaxtına, tam məhdudiyyət qoyulub. Ülvi, Fərda, Əli, Ülvi, necə istəyirsiniz bu? Belə də gördüyünüz kimi. Gördüyümə görə pis deyil, yox. Ümumiyyət tamaşaçı, siz necə fikirləşdir, Ülvi necədir? Normaldır mı? Normaldır deyilir, yox. Hər halda normaldır, şükür Allah, hər halda ayaqsa dururuq, min şükür. Belə də davam edir. Ən çox hara narahat eləyir səni? Ən çox narahat eləyən əlimdir, o da nəyə görə? Çünki 2 saatdan bir əlimizi dəyişirik, biraz biləkdə, biraz ağır var, o da keçər inşallah. Fərda, 3 iştirakçıdan yalnız sənin həmişə güləriz görmüşəm, həmişə səni belə fəal görmüşəm, nəsə çox... Yox, ilk öncə mən də salamlayıram bütün bizi izləyən insanları. Birinci gecədir, yəqin ki, belə də olmalı idi. Ən çox narahat eləyən yuxudur, dözüm şükür Allaha. Hər tərəfli özündədən qeyd elədin, biz öyrəşmişik. Əsas yuxudur, yuxunu qovuruq, onun da bir çarəsini tapacaq və salam inşallah götürüb sürəcəyik özümüz üçün. Sağ olun. Xoruldu ya. Əli İsmailov, necədir vəziyyət? Əla, vəziyyət çox yaxşıdır. Həm də mən bu Ülvi Nəfərdan da dərfləmək istəyirəm. Mən inanmazdım ki, mən dedim, bunlar birinci gecədən sonra sönəcəklər. Amma artıq ayaq ustadılar bunlara və mübarizəni davam edirlər. Halaldır bunlara. Ləzzət edir mənim bunların. Əla. Əli İsmailov elə bilir ki, Əli İsmailov burada qalib olacaq 100%. Bu uşaqlar da elə bilir, yandıblar ki, harada qırıldı. Yox. Əslində qalsa, Ülvinin böyük gecə fəaliyyəti, yəni fəal iştirak edirlər tədbirlərdə, konsertlərdə, kliplərə əsasən həmişə gecə çəkirlər. Məsəl üçün, toy tədbirləri orada iştirak edirlər. Şırın qrupunun solisti, mən sənə qeyd edirdim, demişdim, tamaşaçılar da bunu bilir ki, hər gün saat 6-ya qədər Ülvi ayaq üstəydi. 6-da Abşon Oteldə, bax, burada əməkdaşlar dəyirəkəm. Abşon Otelin səhər yeməyinə gəlirdik, mən gəlirdim. Mən saat 6-ya kimi yatmırdım. Diqqətlə izləyirdim baş verənləri. Və Ülvi, ikimiz gəlir, saat düz 6-da səhər yeməyinə ikimiz gəlirdik. Ülvi yatmayandı. Fərda da maşallah. Fərda çəkilişlərdə bütün günü. Fərda bütün günü fəaliyyətdə. Dünən də qeyd etdim. Böyük QVN təcrübəsi var. Və bu təcrübədən irəli gələn dözümlük də var. Yox? Bəli. Tamam. Xanımlar, canımlar, dünən tamaşaçılar bu şovunu tərk edəndən sonra, canlı efir bitəndən sonra bu şovda bizim xidmətli əməkdaşlarımız qalmışdı, bizim operatorlar, rejissorumuz qalmışdı və bu meydanda yalnız 3 nəfər idi. Ülvi, Əli və Fərda. Gəlin baxaq, gecə nə oldu?
1990 tabletiyem var. Doya doya bitmez tadım. Kendim arkadaş arıyor. Yaxşı kaç, dilen sağlar. Bir tane de mandarin yiyek. Bir tane de mandarin yiyek. Ya tak. Kaldır başı vuxu da ver diye. Muradın təqdimatını dedin de sen. Şey yaptım. Sen aklına verdi. Ya ben düştüm. Bilmem sana böyle ters bilmezdim. Hiç kardeşlikde elin yokmuş sen. Ama indən belə bu əlimin bir işləməyə də bilərəm. Qazan zapas kimi pastiyanı. O da həyatda da. Əlim birindən üzrə mən polnus işləyə bilərəm. Yani biri... Otursan zapasa da yaşlandıqca üzrə burada götürüb bunu istifadə edirsən. Ülvi, Əli, Fərdad darıxmırdı sizi gecədi? Ha? Burada uşaqlar üçün kinolar göstərdik, yo? Baxdıq, hətta Bakılı oğlanların da sizin iştirakınızla izlədik, güldük, sonra bir qəşək kino vardı, adı uşaqlar yaxşı bilir. Qan da tökdük, güldük, ürək də çıxartdıq. Nəm vəllə belə öz aramızda zarafatınca gicdiyə-gicdiyə səhərib təhər açdıq, qardaşım. Maraqlısı odur ki, burada bir dənə də pəncərə yoxdur. Və iştirakçılar artıq bilmirlər ki, artıq yaz havası Bakını bürüyüb. Yaz abu havası hiss edirsiniz, hörmətli tamaşaçılar, indi şəhərdə olanlar. Cam, demək, Ülvi baba, Əli baba, bir də Fərda baba. 2007-ci ildir yaddan çıxartmayasınız. Mart ayıdır, yaxşı, 18-idir. Narahat olmayan, hər şey yaxşıdır. Ülvi, sən dünən gecə bir əlindən təyyarə, kağızdan təyyarə düzəltmə qabiliyyəti yox. Təyyarə düzəltdin axıra qədər, yoxsa yox? Axıra qədər düzəltdim, amma ki, səhv düzəltmişdim. Belə qabağa uçmaqdan dala tərəf gedirdim. O da ki, yəqin yuxusuzluqdan. Özün yaxşısan, Ülvi? Hər şey əladır, çox yaxşı. Qızdırmaqdan yoxdur ki. Yaxşıdır, şükür. Balaca təyyarələr yavaş-yavaş qurursun. İndi bugün axşam tank düzəldərsən, yaxşı mı bala? Baş üstəmə. Uğurlar sənə. Doktor, vəziyyət necədir? Mən nəsə bu deyə təyyarə atıram, o arxaya gedir. Necədir vəziyyət uşaqların? Salam, problem yoxdur ki. Biraz problem var idi Ülvidə. Yəni ki, təzyiqi yüksək idi, amma yerində müalicə olundu və hindi iştirak eləyə bilər. Yəni, şübhə yoxdur, qorxu yoxdur. Fərda, Fərda yaxşıdır. Vəziyyəti yaxşıdır. Əli qardaşdır, maşallah. Əlidir. Yaxşıdır vəziyyətləri, iştirak edə bilərlər. Çox gözəl, uğurlar sizə. Xanımlar, canımlar, şovumuzu sonuna qədər diqqətlə izləyin. Bugün ərzində bizim əməkdaşlar 3 finalçının evlərində olublar. 3 finalçının doğmaları yaxınları ilə görüşüblər və bu kadrları siz görəcəksiniz şovunun sonuna qədər. Mən isə təşəkkürümü bildirmək istərdim. Union Park Yaşayış Kompleksi bizim sponsorumuz. Və final gecəsində çox az vaxt qalıb, final gecəsində bütün sponsorlarımız sizə öz hədiyələrini verəcəklər. Çox qiymətli hədiyələr məhz Union Park Yaşayış Kompleksindən gələcək. Union Park Yaşayış Kompleksi Azərbaycanda, Bakının, Azərbaycan paytaxtı Bakı şəhərində artıq inşa işlərini, bax, birinci bina sona çatdırır. Bu yay ilk xoşbəxt sakinlər öz mənzillərinə girib artıq öz şəxsi təmirlərini başlaya bilərlər, mənzil təmirlərini başlaya bilərlər. Çox keyfiyyətli materiallardan hazırlanmış bax bu möhtəşəm inşa işi Ukraynada istehsal olunmuş armaturlardan, binanın üst fasadı Alka Bond'dan hazırlanıb, yüksək markalı betondan, Alman profili pəncərlər olan Şuko şirkəti var. Onun çox keyfiyyətli Alman profillərindən pəncərlər düzəlib. İtaliya istehsal olan qapılar, liftlər Yaponiyanın məşhur Mitsubishi şirkətinin istehsalıdır. Bütün bunlar da yenə də Union Park Yaşayış Kompleksinin binasında istifadə olunub. Kosmik dizayn verilmiş foye, foye və pləkənlər granit mərmərdən düzəlib. Çöl cəbhədən
pəncərlər var və bütün bunlar, bütün bunlar hamısı və çox-çox sayılı xidmətlər Union Park yaşayış kompleksinin bax bu binalarında. Mən özlərin təşəkkürümü bildirirəm. Union Park yaşayış kompleksini və sizi hörmətli alıcılar, mənzil almaq arzusunda olan insanlar məhz Union Park yaşayış kompleksində mənzil almağa dəvət edirəm. Bunun üçün sadəcə 418-88-85 telefonunu ya öz Azərsel abonentləri, ya öz cib telefonlarından, ya da ki şəhər telefonlarından eyni nömrəni yığırsınız, o da problemsiz. 3w.unionpark.az internet səhifəsi rahatlıqla görüşün. Bu Union Park'ta. Bu gün ərzində iştirakçılarımıza müxtəlif zənglər gəlib, onlara dəstək olmaq üçün müxtəlif insanlar zəng vurublar. Gəlin bu zənglərdən bir neçəsini sizinlə birlikdə video yazıda baxaq. Dərda. Aha. Ha. Dərda. Ha. Can, salam, Teymur əmidi. Ay can, salam, ay Teymur əmi. Salam, necəsən? Sağ ol əzizim, sağ ol, qurban sənə. Sən danışığımız danışıq da, əli götürmürsün şundan. Öpürəm, hələ ki dözürük. Yo, dözmə, nə danışırsan, əmin sizə görə əlin götürdü, askınız adı bəhanə elədim sizə görə. Maşını vermirsən, başa düşdün. Oldu, əmi, öpürəm səni. O, əliyə deyin, iki dənə nakavt. İkinci nakavtda vurdun ha, onu izad elədir ikinci yumruqda. Eşidir özü, eşidir səni. Eşidir. Həri. Ha, o əcdaha gəldi deyə 350 dənə ring keçirmişdi ha, gəldi üstünə. İkinci raundda onu nakavt elədin ha, Ali. Dədən. Ha, eşidirəm. Öpürəm səni. Çox sağ ol, mən də sizi. Əlcü çəkmirsiniz oradan 300 dəb. İki dənə də maşın əmin göndərəcək ora. Ülviyə deyilən. Qəti qorxusu yoxdur. Ülviyə deyilən qəti qorxusu yoxdur. Özün əlin çəkməsin oradan. Dəstəkəm orada. Mənə deyilsən çəkmə əmi. Ülviyə də əliyə də. Çürüyək burada. Alo. Alo. Salam əleyküm. Salam Ağın xandı. Mənim bazı qardaşlarım. Öpürəm Ağın xandı. Eşk olsun. Ali. Serdar. Öpürəm sizi Ağın xanım. Necəsiz? Mən yaxşı olayım. Siz necəsiz? Çox sağ olun. Yorğunuq. Axşam Allah qoysa gələcəyəm bizə. Yaxşı? Allah qoysa. Məhkəm olun. Öpürəm sizi. Alo. Salam. Sağ olun. Necəsiz? Sağ ol qardaş. Hələ durursunuz? Hə qardaş. Nadirdir. Həri. Necəsiz? Sizi qızıdan salamlayıram. Sağ ol, ay bura, sağ ol. Qızıdayam, burada Heydər Əliyev adına parkın açılışıdır. Ay can. Bura bax, üçünüz də yaxşısınız, sağlamsınız. Şükür Allah, top kimi. Bax, biz sizə çox ümid edirik, ha. Özünüzü yaxşı aparın, dalaşmayın. Fuad, sənsən? Fuad, eşq olsun. Of, Fuad Əlişov. Fuad ölüm, Fuaddan qalan ruhdur. Ya ruh burdadır, danışan özüdür. Nəsənsiniz? Sağ ol, ay bura, sağ ol. Dünən baxdım, qəşəng idi, maşallahımız, böyle sportivli. İndi də dönəyim. Sən axşam baxarsan, görərsən biz nə gündəyik, ay Fuad. Yatmamışıq. Avu, qalq sizə baxır, biz möhkəm olun, buyurmasın, nə mənə deyən şey. Dəqiqə yatmamışıq, qardaşım, axşam baxarsan. Biz 18 saatdir, 20 saatdir yatmırıq. Hə, darıxmışam, ə, sizin üçün, buyur. Nə bir şeydir bu maşın. Onu deyirəm, bu. Hə, valla, Quran haqqı. Axşam gəl də, hə? Axşam gəl də. Gələcəm inşallah. Vəssalam aleykum, bratyə. Aleykum asalam. Qəşələr. Emil, sənsən? Hə, bomba. Necəsən, qardaş, Emil. Siz necəsiniz? Gecə yatmamısınız? Biz artıqa buradayıq, 20 saatdir ayaq üstü. Ayda, mən vaxtında aradan çıxdım. Qəti qorxusu yoxdur. Qəti qorxusu yoxdur. Emil qaqaç, dünəki Baslanyanı raşifravat eləmişəm, mafiya bismert. Abi möhkəm olun ha orada. Sağ ol. Sən nə görsən, Emin? Sən haradasan, endoklinikdə yoxsa? Yox, orada evdə. Öpürəm səni, öpürəm. Salam deyə hamıya evdə. Özünü yaxşı hiss edirsən. Bə, son armanım. Bugün bəlkə gəldim yanımıza. Nəinki bizim iştaşlarımız, bütün Azərbaycanın diqqəti buradadır. Bütün bizi izləyənlərin hamısının, bax bu çox gərgin marafonun son saatlarıdır, son dəqiqələridir. Bu gecədə iştirakçılar, bir daha xatırladım, bu şovda qalacaqlar və bu studiyadan heç yerə ayrılmayacaqlar.
Zəng vuranlardan biri dedi ki, gələcək yanımıza və söz sözündə dayandı. Mən ilk növbədə Eybil Abbasov buradan bir daha salamlar yetirmək istəyirəm. Bu endoklinikin bütün heyətinə, həkim heyətinə izlərim, təşəkkürümü bildirmək istəyirəm. Eybil Abbasov artıq özünü çox yaxşı hiss edir, artıq evdədir və bu fakt bizi çox sevindirir. Emil uğurlar, bəlkə Emil də bu şovun sonuna qədər burada oldu bizimlə birlikdə. Amma bir şəxs var idi ki, zəng vurdu və söz verdi ki, gələcəm. Söz verdi və sözün üstündə dayandı. Bu gün, bu gecə bizim şovumuzda ilk bahar havasını bizə gətirən əsil bahar qızı Aygün Kazımova. Aygün Kazımova şovunun iştirakçısı bu gün isə mən Aygünün şovun iştirakçısı kimi yox, Azərbaycanda əməkdar artisti kimi dəvət. Xoş gördük Aygün, necəsən? Xoş gördük Murad. Uşaqlara baxanda mən çox yaxşıyam. Darıxırsan yoxsa yox? Çox darıxıram. Hətta bu səhnə arxası o həyəcan var. Gəldim yenidə elə bir ki, o anları yaşadım. Doğrudan da çox darıxmışam bütün kollektiv üçün. Təbii ki, dostlarım üçün, öz komandam üçün çox darıxmışam. Mən sizi çox gözəl başa düşürəm. Desəm ki, möhkəm olun və yaxud da güclü olun. Ancaq sizin yerinizdə olmaq lazımdır ki, bilmək lazımdır, onları hiss etmək lazımdır. Nə qədər çətindir yuxusuz qalmaq, nə bilim, ayaq üstə qalmaq saatlarla, bu doğrudan da böyük bir, ağır bir misiyadır. Bəli. Aygün, hər halda sən də kifayət qədər idmançı olmuşsan, hətta idman ustasısan, handbol üzrə. Və dözümlük hansısa bir sənin reseptin varmı, məsləhətin varmı, necə eləmək var ki, dözsünlər? Birincisi, mən sizə söyləyim ki, bu dözümlü dünyaya doğulmaq da lazımdır. Bu da var, bu bir. İkinci, təbii ki, valla Murad, heç bilmirəm nə söyləyim. Mən düşünürəm ki... Heç bilmirəm nə söyləyim ki, neynəsinlər ki, həkimlərimiz var burada məsəl üçün. Yemək əvəzinə hansısa vitaminlər yiyə bilərsiniz ki, bəzi vəziyyətlər tut, lazım olmasın, sizə ki, maşından ayrılmayasınız. Sonra da... Nəydən fikirləşsinlər? Bax, məsəl üçün, mən dözmək istəyirəmsə, mən gözəl xanımlar haqqında düşünürəm. Məncə onlar qələbə haqqında düşünməlidirlər. İndiyənəcən buradadırlarsa, bu vaxtacan gəlib çatıblarsa, bütün xalqın gözü onlardadırsa, mənə elə gəlir ki, bu vaxtacan, bu günəcən onlar çox gözəl oyun nümayiş etdiriblər. Axıracan da bunu davam etdirməlidirlər. Qələbə və bu maşını sürəndə, şəhərə çıxanda, bütün fanatikalar, bütün pərəstişkarlar, halal olsun sənə. Siz inanırsınız, mən yolda gedəndə... Demin ağlayacaq, ay gülsə var. Mən yolda gedəndə... Ölüyü azqalı kövrəsi, gözlərdə yaş gəldi. Mən yolda gedəndə, Murad, inanırsan nə qədər insan məsəl üçün oradan əl eləyir, buradan əl eləyir, harca saxlayanda maşını beş yaxınlaşırlar, deyirlər, maladiyyət ki, sən əliyə görə əlimi götürdün. Mən bu hərəkətimlə qürur duyuram. Mən əliyə görə də əlimi götürərdim, Ülviyə görə də götürərdim, Fərdaya görə də. Çünki siz bilirsiniz ki, indi artıq hər şey açıqlanıb ki, biz bir möhkəm bir komandaydıq. Komanda deyilə qruplaşma, nə isə? Bəli, qruplaşmaydı bizdə. Və axıracan da biz davam etdirdik bu qruplaşmanı və mənim dostlarım qalmışdı, mənim çocuqlarım qalmışdı. Onların mənim gözümün qabağında getməyi bu düzgün alınmazdı. Axı, mən burada ana rolünü aparırdım. Onlar mənim balalarım idi. Maşallah. Aygün, hər halda kimə bir əz? Bax, üç dostum var burada. Kimə daha çox azərkeşlə edirsən? Yəni, bu maşın şovu ərzində hamı bildi mənim Fərdaya olan simpatiyamı, nə bilim, doğmalığımı və s. hiss etdirdim. Hamı da hiss etdi bunu. Ülviyə də olan, Əliyə də olan. Mən bir incəsənət nümayəndəsi kimi, nə bilim, xadimi kimi deyim, bir sənətçi kimi mən çox istərdim ki, maşını idmançı aparsın. İdmançı Əli aparsın maşını. Mən düşünürdüm, deyəcək ki, qoy Ülvi aparsın. Yox, nə üçün mən bunu deyirəm? Bir də deyirəm, mən gedəndə də söylədim ki, idmançılar incəsənəti, incəsənət də idmanı dəstəkləməlidir. Bu, mənim idmana olan dərin məhəbbətimdən, hörmətimdən Fərdanın da, Ülvinin də bütün iştirakçılığı ondan irəli gəlir. Ülvi aparsın. Sonra biz bu günləri telefon bağlantısı olanda uşaqlardan soruşdum, ürəyimiz nə istəyir? Mən sizə nə gətirim maşına gələndə? Mən gedim hədiyələri gətirim. Buradadır. Hədiyələr buradadır. Fərda dedi ki, maşın gətir bizə, maşın. Fərda, sən bilirsən ki, mən sənin arzubu
imkan daxilində qəlbində qoymaram. Ona görə mən sizə 3 sürdüyüm maşından gətirmişəm. Bəli, buradadılar. Adını çəkməyin hər halda. Düzdür, amma... Nisanın yanında bu hamısı boş-boş şeylərdir. Amma ki, qırmızını mən gətirmişəm, məhz Əliyə. Amma Murad, mən səni də diqqətsiz qoymamışam. İndi maç eləyim sizi. Mənə də hədiyə gəlib. Sənə də hədiyə gəlib. Hədiyə isə onu heç kim kənardan gətirməyəcək. Bu hədiyəni mən məhz üzərimdə gizlətmişəm. Sən gərək tapasan ki, o hədiyə hardadır. Hörmətli uşaqlar və bizə 18 yaşına çatmamış yeni yetimələr. Xahiş edirəm, televizorlardan mümkün qədər uzaq dayanasız. Sinir sistemi pozulmuş olan insanlar da televizordan kənar dayansınlar. Mən indi yəni diqqətlə mənim... baxacağım, görüm. Sən mənim dodaqlarıma baxsan, sən bilərsən mən onu harada gizlətmişəm. Aha! Bu da sənin hədiyyə. Bu da avtomobil. Xanımlar uşaqlar, iki kəsim ama mənim üçün de avtomobil getirib. Bəli. Ürəyində saxlayırdı bütün bu müddət. Ürəyində saxlayırdı bütün müddət ərzində. Oxusun yoxsa yox? Oxuyum. Ay, kəsim ama maşında. Ritmik bir mahnı oxuyum. Sizin əhval ruhiyyəniz düzəlsin. Ferda. Can su içirsən. Giyerdin, kol mu giyerdin, siyah kazaklarını mı çok severdin, gece mi gezerdin, hazır mı giyerdin, unuttun. Kot mu kırardın, kalp mi kırardın, taş mı atardın, kuş mu tutardın, düşünceli miydin, bana ne demeydin, unuttun. Yat kalk hep benim, yat kalk hep beni düşün, yat kalk hep benim. Aşkım baksana bana, aşkım. Yat kalk hep beni düşün, ooo nerede? Pastal aldım giymedim, göbek yaptım görmedim. Sordun cevap vermedin ya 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 ya. Fransız kaldın bana, yabancı olduk sonra bir ihtimal sevmedin ya ya.
nerede? Aygün Kasımova. Hanımlar, canlar, şovumuz devam ediyor. 3 finalçı hele de buradadılar. Ferda, Ülvi ve Ali. Ülvi, yorgunluk yavaş yavaş öz aparatlarını götürür ha. Tabii ki öz yorgunluk gösterir, öz sözünü deyir, ama ona bakmayarak yine de mübarizedeyik. Ülvi, başa düşürsen ki bu gece de burada kalmalısın. Elbette ki. Yine yatmayacaksın. Özünüz ki bayağı neçə veriliş kaldı. Mən. Qeyd elədiniz ki, mən yatmaqla yani aram yoxdur. Nəyə görə? Çünki Şırın qrupundan həmişə bizim işlərimiz elə gecə olur. Studiyada orada məşq eləyirik, nəmim zapislərimiz olur. Ona görə də yatmaq bir o qədər də mənim üçün önəmlidir. Yorğunluq mə mübarizə. Fərda, zarafatın azalır, zarafatların azalır. Həfəl rəyən o qədər yüksək deyil. Bəs bu gecə nə inəyəcəksən? Aydındır. Narahat olmayırsan bə. Bizə çalışmaq lazımdır, yatmayaq. Yəni, doğrudan da elə bir yuxu gəlib ki, bilmirəm, elə bir tamaşaçılar arasında elə insanlar varmı ki, belə bir yuxunu hiss eləsin ki, gözü açıq yatır insan. Yəni, belə şey, mən ilk dəfədir şəxsən özümdə hiss eləyirəm ki, belə baxıram uşaqlara, bir də görəm başım gedir. Yəni, əsas odur. Bir dənə mübarizəm onunlandır. Yəqin ki, inşallah səhərə sağ salamat, gümrah çıxaraq inşallah görək. Görək də. Biz də görək, sizə də təklif edirik ki, bax bu yaşıl qırmızı logotip görən kimi biləsiniz ki, agah olasınız ki, bu World Telecom-dur. World Telecom dükkanlar şəbəkəsi hər zaman olduğu kimi sizə fərqli, çox keyfiyyətli və ən əlverişli qiymətlərlə super mobil telefonları təqdim edir. World Telecom sizə hər zaman yeniliklər təqdim etməkdə davam edir və bu Windows Mobile telefonlar haqqında qısaca məlumat verim. İş adamları, biznesmenlər üçün ümumiyyətlə işlərini hansısa bir internetlə bağlı olan insanlar üçün bu əvəz olunmaz köməkçi olan Windows Mobile telefonların diqqət yetirin. Windows Mobile telefonlar adi telefon deyil. Bu hətta kompüterin mühüm funksiyalarını özündə daşıyan bir mobil rabitədir, mobil cihazdır. Və Windows'un bütün məşhur proqramları, ondan başqa digər yüklənə biləcək proqramlar hamısı öz əksini məhz bu balaca, çox kompakt, ergonomik baxımdan çox rahat mobil telefonlarda tapa bilərsiniz. Yaşıl qırmızı logotip World Telecom deməkdir. Hər dəfə World Telecom-dan daxil olarkən mən çox sayılı ayrılıcılar görürəm və əksər hallarda insanlar 2 dəfə, 3 dəfə qayıdıb telefonlarını yeniləyirlər, ya dostlarına telefon alırlar. Bu etibar deməkdir, etimad deməkdir və World Telecom 2 yeni dükkanını açıb, dükkanlar çoxalır və 2 yeni dükkan, 2 ünvan deyəcəm. Arzadlıq prospekti 19 ünvanına yaxın yaşayan insanlar artıq rahat ola bilərlər ki, bir də şəhərin mərkəzində digər yerlərə getmək lazım deyil. Azadlıq 19-da artıq World Telecom-un bir dükkanı var. İkinci dükkanı isə Nəriman metrosu yanında yaşayan Təbriz küçəsi 97 ünvanında açılıb. Təbriz 97-də bir daha World Telecom logotipini görə biləcəksiniz. 3 il zəmanət, World Telecom fərqli qiymət, fərqli zəmanət deməkdir. Hər gün yenilənən saytları isə məhsullar haqqında məlumat verir, müxtəlif xidmətlər haqqında məlumat verir, qiymətlər orada var, artıq siz rahat bütün bunları öz kompüterinizdə izləyə bilərsiniz. Sadəcə internetdə daxil olarkən w-t.az internet səhifəsində daxil olun. Bir daha w-t.az internet səhifəsi. Təşəkkürlər. Gün ərzində iştirakçılarımızın yanına müxtəlif insanlar gəlmişlər. Gəlin bu görüşlərdən bir neçə fragmentləri diqqətlə izləyək birlikdə. Salam əleyküm. Salam əleyküm. Necəsiniz? Sağ olun. Oyunçu aparsın. Sağ ol, qardaş. Səni çoxdan görməmişəm. Sağ olun. Sağ olun. Sağlığına kim axıra qalsa halal poşur, halallığına sarsın. Bu başını.
olsaydı. İçer şu an. Değil, maşallah. Abi, idmanla meşgulsan, boksörs gibi... Azerbaycan'da dəhli yoktu. Rusça danışır diyorsun. Harada? Harada? Televizörde, maşallah, maalesef. Sen de boksçu olmak istiyorsan, inşallah olacaksan, darıkma. Bir de bak, bir de buyur. Oba, varca düz. Aç. Oba, bir tane de. Oba, o bir sen lan. Oh. Oba. Kimse idmançı, kimse müğənni, kimisi artık bilmelidir ki, Azerbaycan'da dəqiq elektron avadanlıqları var. Dəqiq texnologiyalar sayəsində inkişafda böyük bir addım etmiş Kür elektron avadanlıqları zavodu Mingəçevirdə yerləşsə də Azərbaycan gözəl şəhəri Mingəçevirdə yerləşsə də dünya standartlı milli kompüterləri istehsal edir. Kürün bütün məhsulları ISO beynəlxalq standartlar tərəfindən sertifikatlaşmışdır. Kür məhsəsi kompüterlər, monitorlar, telefon aparatları, ödəniş, foto və informasiya köşkləri təqdim edir hər bir istənilən şəxsə. Siz bu köşklər vasitəsilə bütün haqları, müxtəlif ödəmələr edə bilərsiniz. 10-15 dəqiqə ərzində foto şəkil çəkdirə bilərsiniz. Bu köşklər biznes adamları üçün, dövlət strukturları üçün çox vacib olan bir əşyalardır və Kürün bütün məhsullarına 3 il zəmanət verən Kür elektron avadanlıqları zavodu bir daha qeyd edir ki, biz dünya standartlı milli kompüterlər istehsal edirik. 3w.kür.az internet səhifəsi Kürün rəhbərliyinin, Kür elektron avadanlıqları zavodunun rəhbərliyinin hələ bizim iştirakçılarımıza öz hədiyələri olacaq. Siz də artıq öz evinizdə milli istehsalçılar dəstək olaraq bir Kür kompüteri alın və bundan faydalanın. Bilin ki, həqiqətən çox, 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 çox keyfiyyətlidir. Kür, bizim milli kompüterlər. Və bu arada da iştirakçılarımız olduqca gərgin bir həyəcanlı dəqiqələr yaşayırlar. Bilirsinizmi, bu şovda finala çıxmaq özü bir çətinlikdir. Amma finaldan getmək o da çətindir. 3 nəfərdən yalnız biri bu maşının sahibi olacaq. Biz bu haqda çox danışırıq. Hətta şovumuz başlayanda da iştirakçılarla birlikdə Abşeron Otelində danışırdıq. Bax, bir daha xatırladım ki, Abşeron Otelin əməkdaşları da çox darıxırlar sizin üçün. Salamları var idi sizə. Abşeron Otelə xüsusi təşəkkürlər. Minnətdarımızı bildiririk. Hər bir şəxsə, başda Abşeron Otelinin rəhbəri Cəlal Paşayev olmaqla təşəkkürümüzü bildiririk. Çox sağ olun Cəlal müəllimə. Və Abşeron Oteldə rahat keçirdiyiniz günlər və bir daha mən həmişə onu deyirdim ki, şovumu tərk edən iştirakçılar da çox darıxacaqlar. Və onlar da şov bitəndən sonra tez-tez gəlirdilər, iştirakçılarla birlikdə vaxt keçirdilər. Mən sizə deyirdim ki, ümumi gedişatdan bu final gecələri çox fərqlidir. Ona görə də kim yorğun idisa, həmişə məsləhət gördü ki, yatasız. Və bu final gecəsində ola bilsin ki, mən belə düşünəm, mən proqnozlarım belədir. Hər halda bilmirəm siz necə. Siz iştirakçılar hər zaman bizi, hətta təşkilatçıları çox təəccübləndirirlər. Bu final gecəsində ola bilsin ki, bir nəfər artıq şovunu tərk edəcək və ya iki nəfər, bilmirəm. Ola bilsin bu gecə ərzində hər şey sona çata bilər. O zaman sabah biz avtomobili təqdim edə biləcəyik. Yox,
Heç şayet bu gecə də üç iştirakçı qalsa, növbəti gecəni keçirməlidir. Amma bu gecədən fərqli olaraq, növbəti gecədən etibarən, yəni daha doğrusu bu gecədən etibarən, növbəti gecəyə qədər iştirakçılar heç bir dəqiqə də olsun belə istənilən şərtlərindən mi deyim, bir digər istəklərindən falan deyim, maşından ayrıla bilməyəcəklər. Bu çox çətin bir şeydir. Bu çox çətin bir məsələdir. Əli, Ülvi, Fərda yuxulurlar. Çox yorğundurlar. Amma bu avtomobil uğrunda mübarizədə, bu avtomobil artıq elə bir avtomobil deyil ki, bu artıq status mübarizəsinə çevrilmiş bu mübarizə artıq nəhayət öz bəhrəsini verir və nəhayət hər bir insan bilir ki, bu üç iştirakçı bir avtomobil qazanıb bu şoudan ikisini yox, beşini yox, onunu yox, heç 17-sini yox, bütün hamıya qalib gəlir. Və bu avtomobili sürmək xüsusi ləzzəti var. Ona görə də mübarizə davam edir. Nissan Tiana uğrunda mübarizə davam edir. Nissan Tiana fərqli bir avtomobildir. Nissan Tiana Nurgül Motors'un bizə təqdim etdiyi super bir avtomobildir. Bakıda artıq bir neçə avtomobillər Nissan Tiana'lar var. Siz görürsünüz onları gündə. Bu avtomobil premium sinifli bir avtomobildir. Və bu avtomobili bir tərəfdən baxırsan idman stilindədir. Bir tərəfdən baxırsan çox klasik stildədir. Çox ləzzətli bir avtomobildir. Hər halda mübarizəyə dəyər, hər halda dözümlüyə dəyər. Və Nurgün avtomobillər qrupundan sizə xüsusi bir məlumatım var. Bu məlumat onunla bağlıdır ki, öz müştərilərini sevindirməkdə davam edir Nurgün avtomobillər qrupu. Artıq siz ilkin ödəniş etmədən 3 il kreditlə, 3 il zəmanətlə Nissan Sunny ilə bərabər, tanınmış Nissan Sunny ilə bərabər Nissan Cida, Ford Fiesta, Ford Focus və Peugeot 206 avtomobilini əldə edə bilərsiniz. Nurgün Avtomobillər Qrupu sizin xəyallarınızı reallaşdıracağı tək ünvan. Əlaqə telefonları Nissan avtomobilləri üçün 448-38-38 448-38-38 Peugeot və Ford avtomobilləri üçün isə 496-01-10 496-00-21 Davamlı olaraq sizin bu avtomobildə sağlam rəqabətdə udmağınız üçün məhz sizin sağlamınız üzrə əziyyət çəkən bizim Abu Endoklinikin xüsusi nümayəndələri buradadır. Bugün də, dünən də bütün bu müddət ərzində də həkimlər bizimlə birlikdədir. Abunda klinikin xüsusi məlumatını sizə çatdırmaq istərdim. Almaniyanın ən irəlidə gedən xəstəxanasının mütəxəssisləri ilə birlikdə Abunda klinik hal-hazırda qadınlar arasında geniş yayılmış xəstəliklərin dəqiq diaqnostikasını, müayinəsini və müalicəsini təşkil edir. Əməliyyatları keçirən həkim Florian Lenz Genberg şəhərinin universitetinin qadın xəstəlikləri klinikasının uroginekologiya şöbəsinin müdürüdür və hal-hazırda Bakıdadır və Bakıda öz fəaliyyətini davam etdirməyə hazırdır. Həkimin qəbuluna yazılmaq artıq başlayıb və telefonları yadda saxlayın. Abu Endoklinika 465-90-02 Gəlin, bir sujetə də baxaq diqqətlə və ondan sonra qonağımız olacaq. Baxaq. Yatır, yatır. Və günün yatır. Ötümüzsən, əmrəmi? Yox, ha. Canım. Qoyf getdi də. Yox, bəysən... Yox, belələsən, belə, bax. Bax, belə, bax. Yox, əladır, jaylırıq. Davad, dağcə bir dən medlini. Yox,
Banco Azerbaycan bizim baş sponsorumuzdu. Ne bileyim, ne olacak? Bilmirəm necə olacak. Ve çetin mübarizde iştirak edilen insanlar bu dözecekler mi yoksa yok? Kimin bu finalda kalmasını daha çok istiyordunuz? Bu üçlü, bu ikili sizin karşınızda olmasaydı, Ferda Ali olmasaydı iştirak. Kimin burada kalmasını istiyordun? Sen iş sen başa çıkmıyor bu. Yavaş yavaş başa salacağım. Demek sen finala çıkmışsın. Finaldasın. Haberim var da. Finaldasın. Diyanırsan elini koymuşsun. Ahırıncı götürsen maşını aparacaksın. İş şair Ali. Bak bir de Ali'ye. Ali İsmail. Olmasaydı. Çıksaydı. Ferda. Olmasaydı. Kim olsaydı yakışırdı. Kim olmasın isterdi? İş şair bunlar olmasaydı. Onlar olmasaydılar. İsterdim Fuad Ali Şırnan, Emil Abbasov olsunlar bu finalda ama ki onlar mübarizəni devam eləyə bilmədilər. Aydındı, aydındı. Ama bir iştirakçı da var ki, o da bu finalda olabilirdi. Ama olmadı. Özü getdi. Ve biz onun jestini ürəkdən alqışlayırıq. Doğrudan da alqışlara layık olan bir insan. Xumar Qədimovadan söhbət gedir xanımlar və cənablar. Bu şovunun İştirakçısı Xumar Qədimova. Xumar Qədimova bir alqışlar. Xoş gördük Xumar xanım. Xoş gördük sizi. Xoş gördük. Bəh bəh bəh. Hədiyələr, əlləri dolu hədiyələrlə gəlib. Heç vaxt əli boş gəlmir. Xoş gördük. Bəh bəh bəh. Nə gözəl hədiyələrdir. Hər hansınızə biri gözəl ətirlər gətirmişəm sizin üçün. Bu yaxın iki gündə bilmirəm lazım olacaq onlara yoxsa yox Xumar xanım. Amma hər halda lazım olacaq. Üç finalçıyla bir-bir salamlaşan Xumar Qədimova bu şovunu bir neçə gün bundan əvvəl öz istəyi ilə tərk etdi. Sonda elə bir neçə söylədiniz ki, valla çox adam zəng vurub kövrəldilər. Dediniz ki, öz balam üçün darmışam. Sizin oğlunuz var və onun adı Ümiddir Səfir. Uğur. Uğur. Uğur bala öz bu gözəl görüşdən hansı hisslərlə keçirdi? Təbii ki, çox sevindi, çox sad oldu. Biraz da kövrəldik ikimiz də. O da mənim üçün çox darıxmışdı. Uşaqlar, sizin üçün çox darıxmışam. Biraz da həyəcanlıyam. Çox maraqlıdır ki, bir statistik məlumatı sizə çatdırım. Diqqətlə, qulaq asın. Bu şovunu tərk edən bütün maşınlar ərzində 100-cü iştirakçı Xumar Qədimov oldu. 100-cü iştirakçı Xumar Qədim oldu. Düzdür, təəssüflər, mən qeyd etdim ki, o günləri mən maşın əldən getdi ifadəsini söyləyə bilmədim. Ona görə ki, hisslər çox dolğunuydu. Amma Xumar Qədim o əlini buradan götürəndə və gedəndə 3 iştirakçının 3 finalçını burada artıq bizimlə təkbətək qoydum. Xumar xanım, siz heyflənmirsiniz ki? Qətiyyən. Mən sonda dedim, axı, mən dostlar üçün zəifəm. O zaman məhz dostların dəstəyinə gəlmiş Xumar Qədimovadan bir parça eşidəyəcəz versiniz. Nə mahnı olacaq? Mən ilk dəfə oxuyuram, burada oxuyuram. Öz bəstəmdə sən oldun. Cadir Xumar Qədimova! Özelinle besledim.
gəlsin. Sağ olun, var olun. Kumar xanım, dünən mən artıq bir balaca uzdan qulaqdan eşitmişəm ki, İstanbul şəhərində böyük bir möhtəşəm bir zalların birində. Nə? İstanbulda Tim konsert salonunda çox məşhur mənim solo konsertim olacaq. Wow. Aprelin 24-ü inşallah. Azərbaycandan da İstanbulda yaşayan bütün Azərbaycan o konsertə dəvət edirik. 24 apreldə Xumar Qədimova İstanbulda. Maşındayıq və bir daha sponsorumuz, bizə dəstək olan şirkətlər haqqında ətraflı məlumat verim sizə. Bax, burada bütün bu müddət ərzində, bu final gecələr ərzində fikir verirsinizsə, bax, belə bir xüsusi bir aparat yanıb. O aparat xayiş edirəm, hörmətli operatorlar, biz diqqət yetirəsiniz. Bu, İspaniyanın Ascoin şirkətinin Azərbaycanda rəsmi distributor olan Azvin şirkəti gözəl estetik görüncə malik ticarət avtomatlarını təqdim edir. Ascoin şirkətinin avtomatları 50-dən çox ölkədə rast gələ bilərsiniz. Bu ticarət avtomatları isti və soyuq içkilərin, qablaşdırılmış məhsulların və telefon kartlarının satışı üçün nəzərdə tutulub. Onları vağzallarda, avtobus dayanacaqlarda, xəstəxanalarda, biznes mərkəzlərdə, kişilik ofislərdə və s. yerləşdirmək mümkündür. Bu ağıllı avtomatların pulun qalığını düzgün qaytarılması ilə yanaşı öz sahibinə digər əməliyyatlar barəsində tam məlumat verir. Azvin şirkəti isti içkilərin satışı ilə məşğul olan müştərilərini vending üçün nəzərdə tutulmuş yüksək keyfiyyətli ingrediyentlərlə təchiz edir. Ünvan Bakıxanov küçəsi 62, telefon 012-511-0363, bu şəhər telefonlarından, mobil telefonlarından 338-51-08 internet səhifəsi də var, www.azvin.info. Alın, yerləşdirin və yüksək gəlir əldə edin. Burada müxtəlif içkilər var. Dünəndən bəri məndən çox adam soruşur ki, makaçino deyirsən, bu nədir? Əlbəttə, kapuçino da var, makaçino da var. Bu fərqli-fərqli bir içkilərdir. Və nanəli çay, çox ətirli, çox gözəl nanəli çay. Dünən doktora da təqdim etdim. İstəyən şəxslər varsa buyursunlar, mən onları da verə bilərəm. Bütün bu içkilər 24 saat ərzində bizim iştirakçılarımızla birlikdədir. Və ayrıca istəklərini əhatə etmək üçün burada qoyulub. Təşəkkürümüzü bildiririk, çox sağ olsunlar. Hər zaman olduğu kimi həsrətlə bax bu gözəl divanlara, bu gözəl mebelə baxan bizim iştirakçılar. Bu Softline-ın bizə təqdim etdiyi rahat mebeldir. Siz isə Softline-ın bizim dostlarımızın müxtəlif çeşidli məhsulları haqqında Məhz Şeyx Şamil küçəsi 6-da telefon 437-21-11-də məlumat ala bilərsiniz. Softline-a dərin təşəkkürlər, çox sağ olsunlar. Artıq radiosu, internet şəbəkəsində radiosu ilə fərqlənən Deyaz, məşhur Deyaz internet səhifəsi hər zaman olduğu kimi bizim şovumuz haqqında internet vasitəsilə bütün dünyaya məlumatlar çatdırır. Bizim təşəkkürlərimiz Deyaz internet səhifəsinə, saytına və bütün orada bizim şov haqqında müzakirə edən insanlar özlərlərini bu dəqiqəyə qədər, bu günə qədər bildirirlər. Çox sağ olun ki, diqqət yetirirsiniz, minnətdarıq sizə. Çox sağ olun. Və xüsusi təşəkkürlər var. Bizi bu dəqiqə nəinki Abuinda Klinika, nəinki bizim operator, hətta bir xidmət var ki, bir əməkdaşlar var ki, onları bizim bu çətin dəqiqələrdə bizimlə birlikdə də çiğin-çiğinə bizi ilə növbətçi qalırlar. Bu da Fidan Şadlıq Sarayı. Və əyləncə ailə istirahat mərkəzinin əməkdaşlarıdır. Fidan Şadlıq Sarayı misli görünməmiş bir xidmətlər təqdim edir. Və Fidanın məkanı çox fərqlidir. Fidanın zalı çox fərqlidir. Fidanın akustikası çox fərqlidir. Fidanın hər bir xidməti çox fərqlidir. Sizin də bu yaxın günlərdə, yaxın aylarda hansısa toy tədbirləriniz varsa, böyük mərasimlər varsa, hansısa bir əlamətlər, hadisələr varsa, o zaman Fidana müraciət edin. Ona görə ki, bu ləzzəti yalnız və yalnız Fidanda görmək olar. Fidan Şadlıq Sarayı və Fidan Ailə İstirahət Mərkəzinin telefonu, diqqət, 425-29-89. 425-29-89 bütün xoşbəxtlik, bütün şənlik və bütün gözəllik məhz Fidanda. Çox fərqli bir Şadlı Saray və Ailə İstirahət Mərkəzi. Təşəkkürlər Fidanın rəhbərliyinə və bizimlə iştirak edən və bu günlərdə bizimlə əməkdaşlıq görən bütün personala çox sağ olsunlar. Və
Hansı bir tədbirlərin daha keyfiyyətli, daha yüksək səviyyədə keçməsində VIP tədbirlər olur ki, onların da təşkili və tərtibatı məhz Orly Service sayəsində həyata keçirə bilər. Lali xanımın komandası 9 ildən çoxdur ki, bu sahədə çalışır və bütün mühüm hansısa dövlət tədbirləri olursa, hansısa bir açılışlar olursa, mərasimlər olursa, toylar olursa, hansısa bir şənlilər olursa, bütün bunların şəhər şənlilikləri, bütün bunların təşkili məhz Lali xanımın komandası sayəsində həyata keçirilir və yüksək səviyyədə çox gözəl təşkil olunur. Siz öz tədbirlərinizi özünüzü rahat hiss edirsiniz. Ona görə ki, sizin yerinizə bütün bu əziyyəti məhz Orly Servisin əməkdaşları görürlər. Hər hansı bir təşkilati işlər varsa, hər hansı bir mərasimlərin tərtibatı varsa, onun düzəlməsi, bəzənməsi, bütün bu işlərdə təəssüflər bizim studiyamızın imkanları, texniki imkanları ona imkan vermir ki, bütün Orly Servisin xidmətləri haqqında mən sizə geniş məlumat verim. Ona görə ki, burada şarlardır, güllərdir, bütün bunlarla məhz Orly Servis məşğul olur. 055-202-0002 və şəhər telefonlarının 514-0950 və ya internetdə www.orly.az. Çox sağ olun. Şovumuzun iştirakçıları, şovumuzun finalçılarının yanına gələn qonaqlar, onların əzizləri və bu şov ərzində dost olduqları insanlar olublar. Birlikdə baxaq. Не спали. Ничего. Нельзя, как? Ничего. Нельзя, сам. Цвет еще не тот. Да ладно. Да, что-то. Я там хинкер-минкер. Вы сильно этот. Шелер бахер. Нельзя, сам. Нам шеях сюда было. Бренда. Biraz var, sirkəliyir görək. Ne oldu ki? Yox, hiç mənə gün ərzində işləyim budur. Olmaz, ha. Həkim deyil, dədə məsləhət olmaz. Necə, özün necə sən? Evet, tutsam mı Emil qat? Köyünə yer. Orada bayram diye haberiniz var. Bayırda bayramdır. Biz yatmış qırırıq. Maşının üstündə. Necəsən bura? Şükür. İşlər nədir? Hərəsi bir təkərin. Gəlin gedin də. Atmışsınız bizi bura dusta. Formaya 88-112 98-112 Fuad Ali Şov. Necəsən? Nədir özə? Normalsən. Ha, darıxmısınız? Maşını sındırım da. Necə bu? Əmin ol. Haa, çox olacaq. 25-nə kimi bu? Allah hər yəy. Üçlər yaxşıdır, mən zəyətdir. Taksiyə pul zəl vermirəm. Hamı sən sandın. Haydi, haydi. Məndən pul götürmürlər, taksiyə demək olar. Nə qədər verəcəm, qardaş sənə. Görüşərik. Biz bişiririk hələ. Ağzımız işləyir yəni, taksiyədə. Bəzə sor. Bəzə bir 40 dəfə yatmışam ayınca. Bu yine şəhərli olur. Biz de şəhərli. Ha, çok o. Şöhbətlər durmaz. Hiç mi de biz paylaşırız? Dolgu sıçkam stayım ama. Adnes tam 2-3 saattir kaçın. Emin gördüm. Pamazım ama. Pamazış istayış. Kakoy. Gərginlik yoxdur və ola bilsin ki, o dəqiqə o qədər ehtiyac da yoxdur. Amma bilin ki, bu gərgin həyatımız, ümumiyyətlə, müasir həyat olduqca sürətlidir. Və müəyyən streslər keçirilən insanlar üçün yeganə preparat məhz persendir. Dərman deyil, sakitləşdirici preparatdır. Təbii bitkilərdən hazırlanmış persin gün ərzində insanların sinir sistemini sadəcə sakitləşdirir. Olur ki, havaların istədiyiniz kimi olmamağı, müəyyən dıxaclar, bütün bunlar insanlara müəyyən stres keçirtməyə, stres yaşatmağa vadar edir. Amma persin forte yeganə preparatdır ki, apteklərdə azad buraxılır və heç bir asılılıq gətirmir. Hətta sükan arasında əyləşən insanlar, maşın nəhər eləyən insanlar rahat bu persendən istifadə edə bilərlər. Bu, ümumiyyətlə, sakitləşdirici preparatda elə bir xüsusiyyət var ki, məsləhət görülür ki, sükan arasında əyləşməyəsiniz, oturmayasınız. Amma təbii bitkilərdən hazırlanmış persenfortda yeganə preparatdır ki, buna imkan verir, icazə var. Persenfort deyə mən təşəkkür edirəm ki, bütün bu müddət ərzində bizim işləşdirilərimizin sinir sistemini sağlam, rahat sağlamaqda
da imkan verdi. Persem Forte sadece sakinleştirir. Ve sakinleştirmek için, sistemi sakinleştirmek için Persem Forte, ama Ferda'nın müəyyən, bildiğime göre müəyyən ayağı ile müəyyən problemler var. Bu haqda mənə məlumat verirler. Ne olub, ne məsələdir? Ayaqlarımda biraz revmatizm var. Bu da bu mart ayında havaların tez-tez dəyişməsiyle alaqadar bir balaz ayaqlarımda özünü hiss elətdirir, ama şükür Allah'a sağ olsun Rüfət həkim kömək elədi, bir balaca bintlər verib bağlamışıq, öz effektini verir şükür Allah. Yəni elə bir ağır bir şey olsa, yəqin ki həkiminə bax məsləhət bilsə ki, çıx hazırlıq qulluğunda. Əlbəttə, Rüfət müəllimin burada olması bir daha ona görə elə ki, buradakı əlbəttə bizim iştirakçıların vəziyyəti və Rüfət müəllimin rəyi burada həlledici rəyi ola bilər. Şayət hansısa bir iştirakçının fiziki sağlamlığı təhlükə altında olduğu halda məhz Rüfət müəllim öz rəyi əsasında bizə bildirib məsləhət görə bilər ki, bu iştirakçının burada davamlı iştirakı artıq təhlükə yarada bilər onun sağlamlığı və o halda İştirakçı şovunu devam etdirə bilər. Hal-hazırda Ferdanın bu ayaq deyilənə görə revmatizm problemi o qədər mühüm problem deyil ki, yoxsa? Yox, ayaqları bu dəqiqə problem deyil. Ondan böyük problemləri var, yəni ki, yorğunluq. Həm fiziki tərəfdən, həm də ki, psixoloji tərəfdən çox yorğunluq. Nəinki Ferda, Əli və Ülvi də bu vəziyyətdədir. Amma qaldı ki, əgər onların deməli sağlamlıq vəziyyətinə bir təhlükə yaransa, onu çıxartmalı. Aydındır. İndi bu yorğunluq hansı problem çıxarda bilər ortalığa? Nə ola bilər ki, məsəl üçün təhlükəli, sonra ki, məsəl üçün iştirakçı buranı tərk eləsin? Təhlükəli nə baş verə bilər? İnsan yorulanda sadəcə nə böyük şeydir? Təhlükə ondadır ki, bu hipodinamiya vəziyyətdə, yəni ki, ayaq üstündə dururlar, qanın ayaq hissələrində toplanmağındadır. Və hər insan bir cür nə buna deməli cavab verir. Birinin təzyiqi yüksəlir, birinin də aşağı düşür. İş ondadır ki, ürəkdə də bir problem yarana bilər. Yəni ki, vəziyyət belədir. Lazım olsa gəni təkrar edirəm, onları şovdan kənara çıxartacaq. Şov ərzində iştirakçılarımızın sağlamlığını düşünən Abu Endoklinikdir və onların hər zaman formada, xüsusilə də Əli İsmailov üçün xüsusi hazırlanmış trenajorlar məhz Cybex-in trenajorlarıdır. Amerikanın çox keyfiyyətli istehsal olan Cybex trenajorları dünyanın müxtəlif ən məşhuru 5 ulduzlu otellərində yerləşdirilib. Cybex-i yalnız peşəkarlar yox, təsəvvürün ki, adi müştərilər də seçirlər ki, Cybex o ilə fərqlənir ki, Cybex trenajorları. Məhz o ilə fərqlənir ki, bu trenajorlar çox fərqlidirlər. Orada bu trenajorlarda əldə edən şəxslər artıq rahat sistemlə bütün bunlardan istifadə edə bilərlər. Məşqçi lazım deyil. Özünüz təmizləyirsiniz. Bu trenajor özü təmizləyir sizin məşq prosesinizi. 10-15 dəqiqə ərzində təxminən məşq eləsəniz, təsəvvürün ki, məhz Cybex-in sayəsində, məhz bu peşəkar trenajorların sayəsində insan istənilən formaya gəlib çıxır. Cybex-i peşəkarlar seçir, Cybex-i peşəkar idmançı, peşəkar boksör Əli İsmailov seçir və Əli, sən nə qədər müxtəlif trenajorlardan istifadə edəmirsən, Cybex-in fərqi nə idədir? Çox super bir trenajorlardır və bu Cybex firmasına çox təşəkkür edirik, sağ olun. Olduqca yuxulu olsalar da yenə də Cybex-ə öz təşəkkürümüzü bildiririk. Cybex şirkəti Azərbaycanda nümayəndəlik açıb və bu nümayəndəlik Baladadaş ölkəsi 31-də yerləşir. Bu nümayəndəlik 5 nömrəli xəstəxananın yanındadır və telefonlar 485-00-40 mobil telefonlardan siz yıxsanız 485-00-40 və Cybex-i alın, İstifadə edin və bundan ləzzət alın. Bir internet səhifəsi də var. E-Cybex, yəni Azərbaycan E-hərfi. E-Cybex.com E-Cybex.com daxil olun və E-Cybex-in, bax, burada məndə xüsusi bir kağız var, burada göstərilib. E-Cybex-in müxtəlif, bax, belə bir gözəl trenajorları. Bu, peşəkarların seçdiyi trenajorlardır və adi insanlar da bundan rahat istifadə edə bilərlər və həzz ala bilərlər. Amerikanın əsl istehsalı olan Cybex-i siz də seçin. Təşəkkür edirik. Çox sağ olun.
Şovumuzun sonunda siz müxtəlif bizim iştirakçılardan hədiyələr ala biləcəksiniz. Amma bu yaz günlərində mənim sizə bir məsləhətim də var. Səbirsizliklə biz də, siz də artıq məlumatınız var. May ayının əvvəlini gözləyirik və deyilənə görə may ayının 10-unda Azərbaycanda İqtisadi, ictimai həyatda böyük bir irəliləyiş olacaq. Bu, Azərbaycanda ilk dəfə olaraq Azərbaycan Jockey Klubunun açılışıdır. İqtisadi tərəfdən ona görə çox gözəl bir şeydir ki, bir yana ilk dəfə olaraq, bax, iqtisadiyyatın məsəl üçün də atçılıq sahəsi inkişaf edəcək. Müxtəlif böyük bir 70 hektarlıq sahədə iş yerləri var və orada insanlar artıq peşəkarcasına atçılıqda məşğul olan insanlar bir ara işsiz idilər, amma indi böyük bir istehsalat açılıb orada, at zavodu açılıb orada. Ondan başqa cıdır meydanı da var. Ondan başqa bütün rahatlıq üçün hər bir gözəl bir məkan. İdman sahəsi tərəfindən Azərbaycan Jockey Klubu gənc at sevənləri dəvət edir ora ki, onlar da məşq eləsinlər. Peşəkar məşqçilər var orada. Ümumiyyətlə, böyük bir hadisədir Azərbaycan həyatında və sizi hər birinizi 260-02-00 telefonla, mobil telefonlarınızdan 260-02-00 və şəhər telefonlarından 447-45-05 telefon nömrəsinə zəng vurmağa dəvət edirəm. Siz də məlumat alın. Azərbaycan Jockey Klubu böyük bir düzdür, bu işə başlamamışdan əvvəl 2000-ci ildə Binə qəsəbəsində ipodrom tikilməsi başlanıb, amma bundan qabaq 2002-ci ildə fəaliyyətini davam etdirən Azərbaycan Jockey Klubu artıq VAHO adlı, yəni Dünya Ərəb Atçılıq Birliyinə üzv qəbul olunmuşdur. Böyük bir hadisədir, yəni bu atçılıqla məşğul olan insanların peşəkar insana bunu böyük bir hadisə kimi qiymətləndirir. Bu həqiqətən belə bir hadisədir. 2006-cı ildə isə Dünya Yarış Birliyinə üzv qəbul edilmişdir Azərbaycan Jockey Klubu və bu, yenə də təkrarlayayım, may ayının əvvəlində böyük açılış olacaq. Orada Türkiyə, Rusiya, Gürcüstan, Ukrayna, Qazaxıstan və digər ölkələrdən gətirilən atlar iştirak edəcəklər. Bu mühüm hadisəni qaçırmayın. 260-02-00 447-45-05. Təşəkkür edirik. Biz bizim məşhurları yaxşı tanıyırıq, amma onların evlərində olmamışıq. Doğmalarınla görüşməmişik. Çox həyəcanlıdırlar. Fərda, sizinkilər xüsusilə. Gəlin, baxaq. Fərda Gilin evində oldu, maşının çəkiliş briqadası. Maşının 6-cı ekstra sürətli Corridanın Toreadoru olan Fərda Xudaverdiyevin həyətindəyi bu da onun maşınıdır. Özü başqa maşın uğrunda mübarizəyə başlayıb. Fərdan qonşulaşırız. Nətərdir o? Yaxşı, yaxşı. Dəstəksiz, dəstək döz. Biz istəyirik Fərdan olsun maşını. Fərdan özünü. Biz istəyirik Fərdan olsun maşını. Fərdan atasısınız. Atasısınız, çox gözəl, təsadüfi görüş. Heç bilmirdik ki, bugün nana dəhlizində belə gözəl bir insanla görüşə bilərik. Sağ olun, Hüküm. Sağ olun. Xoşgəlmiş. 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 Çox sadə, çox təvazökar və çox səmimi bir oğlan Fərdə Xudaverdiyevin evindəyik. Bu ev də onun fanatları yaşayır. Fərdə çox dəyanətli oğlandı. Siz də yəqin onu müşahidə eləmişsiniz. Daxilən güclü insandı. Mən yenə də arzu edirəm ki, hamı istəyər ki, maşını özü tutsun, yəni oğlu tutsun. Bu arzudur, bunu deyə qaçmaq olmaz. Ancaq Allah kimə qismət eləsə, ona qismət olsun. Mən ona xeyirliyim verirəm. Baxmayaraq ki, Fərdə üzdən çox milayimdir, ancaq mənim oğlumdur. Mən bilirəm ki, mənim oğlum çox iradəlidir. Ona görə də, oğlum, sən hər bir yarışdan qalib çıxmışsan. Bütün 27 yaşın var, Allah 1000 yaşatsın səni bütün oğlanlarla bərabər. Sən bütün yarışlardan qalib çıxmışsan, ana bilir ki, sən bu yarışdan da qalib çıxacaqsan. Dözümlü ol, dəyanətli ol. Fərdə, bacı sənə onu demək istəyir ki, bacı səni dünyada hamıdan çox istəyir. Sən bacının bir dənə qardaşsan və inanır ki, və 100% buna əmindir ki, Allahın köməkliyindən inşallah sən maşından evə dönəcəksən. Öpürəm səni. Gözləyirəm ki, sən qələbə ilə qaydasan. İnşallah möhkəm olun.
Fərdə qədər biz də bu həyəcanı yaşamışıq. Fərdə qədər biz də narahat olmuşuq. Bir onu arzulayıram ki, yəni onun gəldiyi günü biz hamımız, yəni mənim bacımın ailəsi də, bizim özümüz də böyük bir toy bayram kimi qarşılayaq. Fərdə. Ha? Fərdə, necəsən? Ay ana, nətərsən ana, qurban sənə. Mən də sənə qurban, oğul elə demə. Necəsən? Sağ ol, ay mama, sağ ol. Sən necəsən? Yorğun deyilsən? Yo, yo, əladır hər şey, əladır. Hə, əladır. Səhvdən istəyirəm. Yo, yo, bu... Burası bir sutkadır da, hacı, ayaq istəyim, ama ona görə. No, əliniz, əlinizi də salamlayıram. Çox sağ olun, xanım. Allah ömür versin. Üçünüzə də uğurlar oğul. Hansınız da qismətli, o da farklı sağlıqla işləsin. Ama bir sağlamlığınıza... Allahdan arzum bu da heç bir xətər getməsin. Allah razı olsun. Ən birinci sağlamlıqdır. Qaqa nətərsə? Sağ ol, ay bacı. Bacı sənə qurban olsun. Keyfin alın. Sağ ol, bacı, sağ ol. Yaxşısan? Hə, şükür Allah, yaxşıyam. Hə, bacın dediklərinin yadından çatmırsan yo, ki? Yox, yox, bacılı, yox. Hər şey əladır. Hə, çalışırıq. Mamanın da, bacının da duaları sənələndir. Özrə heç bir ziyan eləmə, ha, işitirsən? Yaxşı, yaxşı. Elə bir şey hiss eləsəm, sırazı çıxacaq. Hə, bacı sənə qurban olsun. Hə, artıq vaxtı gəlmiş. Fərdə. Alo. Salam. Salam, ay xala. Neyinirsən? Möhkəm ol, xala sənə qurban. Möhkəm durmuşuq, iğnədən, zaddan, dərmanından zaddan, səhər qalınca. Hə, hə, yox. Onları demək, inşallah hər şey yaxşı olar, möhkəm olsun. İnşallah, ay xala. Oradakıları hamısına salam deyin, onlara da uğurlar olsun. Çox sağ olun, sənə də. Möhkəm olun, o dostluq həmcə davam edəcək o, üç gün dostluq. Kefin necədir oğul? Sağ ol, ay ata, sağ ol. Uğurlar arzulayıram sizə. Üçünüzü də öpürəm. Çox sağ ol, Allah razı olsun. Allah ömür versin. Allah iradə versin sizə. Çox sağ ol, sağ ol, hayat. Dostluq qələbə çaldı. İnşallah, inşallah. Sağ olun, qardaş, öpürəmişsiniz. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Fərdə ailəsindən salam dualarını çatdırmağa gəlmişdik, çatdırdılar. Sağ olun, minnətdarıq və söz verir ki, göndərdiyiniz bayram payını Fərdəyə bir gün çatdıracaq. İnşallah axşam saat 22:00-da efirə baxın. Sağ olun, sağ olun. İlk öncə təşəkkür edirəm sizin qrupa, M Group Production'a, Turala. Getmisən, çəkmisən, gəlmisən qardaş. Mamın verdiyi şəkər buranı, ben niyə mənə verməmsən? Yəni çatmayım sənə? Yeməmişəm, valla yeməyi. Bu niyə verir? Bizim əməkdaşlar da 20 gün sizinlə buradadılar, amma siz onları heç qiymətləndirmirsiniz. Uşaqlar yiyiblər də, nə olar indi, nə bir şeydir? Desin yesin də, qurban olun. O halallıq olmalı da. Narahat olma, hamısı buradadır, hamısı Fidanın burada otağındadır, xüsusi otağındadır. Hamısı sizə çatacaq və nəinki, əlbəttə anarın, bizim anaların dəyərli hədiyyələrindən dəyərli ola bilməz, amma yenə də My Brands discount kartlarda mən dərin təşəkkürümü bildirirəm. My Brands bizim hər bir çıxan iştirakçıya xüsusi kart verir. Bu kart vasitəsilə dünya şöhrətli, dünyada çox tanınmış Tommy Hilfiger, Hilfiger Denim, United Colors of Benetton, Sisley, Puma, Chico və Nike dükkanlarında siz 20%-ə qədər indirimlər əldə edə bilərsiniz. Amma My Brands-da bir hədiyyə kuponu da var ki, istənilən məbləği siz ödəyirsiniz, onun əvəzində onun müqabilində bir hədiyyə kuponu əldə edirsiniz və bu hədiyyə kuponu siz öz dostlarınıza, yaxınlarınıza hədiyyə edə bilərsiniz. O şəxs də bu hədiyyə kuponu təqdim etməklə ödədiyiniz məbləğ müqabilində hədiyyə ala bilər özünə. Bu My Brands-dən sizə xüsusi bir təkliflərdir. www.mybrands.az internet səhifəsinə müraciət edin və My Brands-dən belə bir gözəl, dəyərli hədiyyə kuponlarını əldə edin. Çox sağ olun, AB Global şirkətli isə bizə imkan verir ki, bizə İştirakçılarımızın haqqında metrolarda sərnişinlər də məlumat alsınlar. Dünyada çox məşhur olmuş bir avadanlıqlardır bunlar və bu avadanlıqlar artıq Azərbaycanda da var. AB Globus reklam agentliyi sayəsində xaricdən gətirən ən müasir avadanlıqlar sayəsində reklam sayəsində analoqu olmayan xidmətlər təqdim edir AB Globus reklam agentliyi və sizin reklamınızı metro monitorlarında yerləşdirməyə hər an hazırdır. Bundan əlavə AB Globus Azərbaycanın hər bir şəhərində reklam daşıyıcılarını yerləşdirə bilər. www.abglobus.com telefonlar 437-50-47 437-50-67-dir AB Globus'da. Və
bu hediyeleri biz sonuncu gecemizde size təqdim edəcək. Avtomobillə birlikdə verəcək, bu Nissan Tiana ilə birlikdə verəcək bütün hədiyələri. Və ola bilsin ki, ola bilsin ki, kiminsə arzusu var ki, məhz bu üzümüzə gələn yay ayının tətillərini faydalı keçirsin. O zaman EF English First xidmətinizdədir. Yayın daha məzmunlu keçirməsini istəyirsənsə, o zaman EF English First-ə zəng vurun. Bu yay ərzində yeni dostlarla tanış olun və ingilis dilini mükəmməl öyrənməyə cəhd edin. 430-33-96, 430-33-97 telefonlardır EF English First-ün və Bakı nümayəndəliyinə siz müraciət etsəniz, EF English First-dən faydalana bilərsiniz. Ən peşəkar müəllimlər məhz bu məkanda. Beləliklə, biz indi məlumat gəldi, çatdı ki, 2 saat artıq bitdi və bizim iştirakçılar əllərini dəyişdirə bilərlər. Beləliklə, diqqət, xanım camlar bu canlı efirdə baş verir. Məşğul olmayan əlinizi qaldırın, xahiş edirəm. Onu avtomobilin üzərinə qoyun. Rahat qoyun. Digər əlinizi götürə bilərsiniz. Buyurun. 2 saatdan sonra iştirakçılar növbəti dəfə əllərini dəyişdirə bilərlər. Bu növbəti video xülasə boks özdə çempiondur. Vaxtı ikən Azərbaycan Olimpiya komandasının kapitanı Əli İsmailovun evindən çəkilib. Diqqətlə baxaq. Maşının ekstra sürətinin növbəti qəhrəmanı Əli İsmailovun həyətindəyik. Gedək görək bu həyətdə və bu mənzillərdə ona necə azarkeş deyirlər. Gedək. Salam əleyküm, hər vaxtınız. Salam əleyküm. Əli gilin evidir. Bəli, bəli. Olar? Xoş gəlmişsiniz. Возьмет он эту машину или как? Вообще-то должен взять, спортсмен должен терпеть. И какие новые качества вы в нем открыли для себя? Сильный, мужественный очень. Очень крепкий. Очень мужественный, очень интеллигентный. А как вы думаете, вообще, как он себя вел в течение этих лет? Очень хорошо, очень. Мне понравилось. Я 10 лет Азербайджан чемпион. Я СССР идман устасы. 2 год Украина чемпионы. И как 2 год Ирмянистан чемпион Муша. Чемпионка Донецка, да, все это. Çox gözəl. Mənə elə gəlir ki, biz maşına başqa adam çağırmalıydıq. Nailiyyətlərinə görə. Şəxsən mən bir qaynata kimi, amma düzdür, mən o da özümü qaynata hesab etmirəm. Əsl ata hesab edirəm mən ona. Hazıram özüm gedim, döyüşüm ona köməklik eləmək üçün. Yəni, boksçu kürəkəndən razı. Boks, razıyam, çox razıyam, çox razıyam. Mən çox xoşbaxtam, mən çox xoşbaxtam ki, mənim ailəmə bax, belə bir oğlan gəlib. Çox belə təmiz adam, çox belə, nə tər deyim sizə, əsl ailəcanlı adamdır. Burada gördüyünüz kimi bizim mərhum prezident Heydər Əliyevlə görüşdə. Burada indiki bizim prezidentimiz hörmətli İlham Əliyevlə görüşündə. Burada isə görürsünüz də ailəsi ilə, burada onun məşqçi Rauf Cabbarov məşqçi. Burada dünyada ən tanınmış boksçi Məhəmməd Əli ilə Amerikada görüşdə olar. Orada şəkilini çəkiblər. Oğlunun adı Məhəmməd Əli səndə. Deməli, bu boksçunun adına, şərəfinə görə öz oğlunun da adını qoyub Məhəmməd Əli. Əli, oğlun. Bəli, bəli, Gündüz mənim. Salam əleyküm. Salam oğlum, necəsən? Sağ ol, çox sağ ol. Möhkəm ol günən, ay oğul. Sağ ol, çox sağ ol. Möhkəm ol günən, bir günən ki, sən evdə qələbə ilə gözləyirsən, böyük oğlun Məhəmməd Əli səni gözləyir. Sağ ol, çox sağ ol, çox sağ ol. Möhkəm ol, öpürəm səni, ay oğul. Mən də, öpürəm. Çox sağ ol. Bir də can, Cəmilə də səninlə danışır. Turalcı bizdədir. Alo. Alo. Salam Əli, necəsən? Cəma, salam Ceyran, necəsən? Nə var, nə yox? Normalnə, sən neynəsən? Sağ ol, salamatçılıqdır. Всё нормально, держишься? Да, держусь изо всех сил. Молодец, спортсмены не сдаются. Это точно.
сын по тебе скучает, гладь, чтоб ты держался. Да, хорошо. Давай, сау. Оглуму зденье. А? Оглуму зденье. Ничего у мамы. А, орда ты, а. Саламачылык, да все нормально, ребята. Да, засня... да, ты тоже, у тебя все тоже хорошо. Да, все нормально, отлично. Sağ olun. İnşallah görüşürüz. Uğur olsun. Ali'nin elinin öz menzilinde çekilmiş bu kadrlardı. Orada gördüğünüz gibi kaynatası adı Gündüz Melim. Gündüz Melim ve her yoldaşı Cemile Hanım. O ki kaldı bir balıcı açıklama vereyim. Meseleri elinin her yoldaşı Cemile Hanım idmançıdır. İdman gimnastikası üzere. Ve eseri vaxtında bilirsiniz ki ülkelerin Sovet Respublikalarının açık çempiyonatları geçirilirdi. Ve Donetsk'da dediğine göre konusu devletlerde de hatta Ermenistan'da da çempiyon adını kazanmış Azerbaycanlı hanım bir alkışlar rica ederdim. O vaxtdan biz onların üzerinde qələbələr kazanırıq. Ama sadece bunu çok adam bilmir. Beləliklə Allah koysa əlinin ünvanında da söylenen xoş sözler ve uğurlar söylediler evdekileri. Təəssüflər biz oğlunu görə bilmədik. O təsvirlər uğrunu görə bilmədi. Amma şovunun sonunda büyük möhtəşəm bir gecə yaşayacaq, hörmətli tamaşaçılar. Bütün iştirakçıları bura dəvət etmişik və hər biri bu şovda iştirak edəcək. Təqdim etmə mərasimində möhtəşəm, super misli görünməmiş bir şov görəcəksiniz. O da həmişə olduğu kimi, hər zaman olduğu kimi maşının sonuncu təqdim etmə gecəsində. Mənim təşəkkürlərim sona çatır. Bu da sonuncu təşəkkürlər. Hər zaman olduğu kimi sonda ən yaxınlar, ən əzizlər qalır. Hikmət Hüseynova, modeler Hikmət Hüseynova və Emiland Modalar evinə xüsusi təşəkkürlərimiz var. Hər zaman olduğu kimi geyimlərimizdə idman formasını geyimirik, amma gözəl kostyumlar geyinirik. Bütün bunlar Emiland'in əsərləridir. Hikmət Hüseynova əsərləri də təşəkkürümüzü bildiririk. Siz də Made in Azərbaycanı fəxrlə geyinin. Bu da Emiland'in sizə məsləhətidir. Mənim məsləhətimdir və şov bizdə bir neçə şəxsin məsləhətidir. Sonuncu mənzil, sonuncu məkan, sonuncu ocaq, o da Ülvi Cəfərovun eviydi. Bizim çəkiliş qrupumuz oradaydı. Gəlin, baxaq. ...63, kapını döyürük. Gözləyirik. Tələsmirik. Salam deyək atan. Ülvi burada qalır. Özünüzün Ülvidən xoşu gəlirdi mi verişdə? Yoxsa nəsə... Nətər ata deyir, hə? Xoşu gəlməlidir, əlbəkim gəlməlidir. Yox, bir veriliş qəhrəmanı kimi deyirəm. Bu oğul kimi demirəm. Yaxşı gedir, pis gedmir məsələn. Hamısı özlərin yaxşı ləyəqli aparırlar. Yaxşı danışıq qabiliyyətləri var məsələn. Hamısı bir-birinə mehribandırlar. Nə deyim? Bax, nə deyim deyəndə ki, kameradır və sizsiz. Ülvi ilə aranızda bir əlaqə vasitəsidir. Gəl deyirəm də, əvvəla... Ülviyə deyəcəyimiz sözləri, bax, kamerada deyin, qoyun, bax. Oğlum, mətanatçı olqunam. Onunla gözümlü olqunam. Maşın için yok, birbirinin sağlamlığı məhbəsidir. Her şeyi pulundan almaq olar, can sağlığı almaq olur. Birbirine can sağlığı az, onu deyim ki, möhkəm olsun. Siz valla körəlisiniz, elə bir ülvi əsgərliyində de haradadır. Sabahlar bilsin, her şey həll olunur, gələcək. Her şey yaxşıdır. Həmişə ülvi mənə taksini aparırdı gəlmək. İndi seçdiyirəm, həmişə maşınla, öz maşımızla gedək. Ülvi! Hə? Salam oğlum, necəsən? Sağ olun, oma. Siz necəsiniz? Nə var, nə? Yaxşılıqdır. Sən nə edirsən? Yaxşı, nə edirsən? Mama buradan darıxmırsan? Belə də... darıxıram. Ülvi, əgər səsinsə, əli... səs çox. Yo, yaxşıdır, hələ ki, normaldır. Yo, papacanı. Siz nə edirsiniz? Yaxşılıq, salamatçılıq. Hə, salamatçılıq da. Hə, balaqda sənlə danışır. Yaxşı, ver. Ülvi! Hə? Salam! Necəsən? Yaxşı. Nə edirsən? Heç nə. Yaxşısan? Hə. Ver, Dani. Ver. Ülvi. Hə, alo. Bana sağlamlığın qorunasını. Alo. Hə.
Bəli. Ha, papa. Ha, lan bunu vur qoraqına, bala. Yaxşı, yaxşı, yaxşı. Özünüzdə müqayyət olun. Sağ ol. Ülviyə də göndərilən bayram payını sözsüz ki, söz veririk ki, özünə çatdıracaq. Sağ olun, bayramlarınız mübarək olsun. Uğurlar arzuluyuruz, inşallah şad xəbərindən gələcək. Ülvi nə ilə qayıdacaq evə? Maşınla. Ya maşınla ya da ki bizim sponsorlarımızın nadi hədiyyələri ilə qayıdacaq, bilinmir. Amma Ülvi və onun yaxınları maşınla qayıdmasını istəyirlər. Velosiped də verə bilərik istənilən halda. Amma maşın ən dəyərli hədiyyədir. Bir faktı qeyd edeyim ki, Əlifağa müəllim Ülvinin atası Ildırcı Kövrək Ağsaqqaldır və bu dəqiqələrdə də bu insan öz hislərini cilalaya bilmədi. Çox həyəcanlıdırlar. Ülvinin yaxınlarıdır, doğmalarıdır. Əlinin doğmalarıdır. Fərdanın da doğmaları çox həyəcanlıdırlar. Bütün Azərbaycanın diqqəti buradadır. Bütün Azərbaycan, dünyada bizi izləyən bütün insanların hər birinin diqqəti buradadır. Bu marafon nə ilə sona çatacaq? Ən möhtəşəm hadisədir və bu möhtəşəm hadisəni sizinlə birlikdə yaşayırıq biz hörmətli tamaşaçılar. Və bilmirəm bu sonuncu gecə olacaq, yoxsa axarıncı gecə olacaq, bilmirəm. Bu gecə ərzində ola bilsin ki, kimsə bizi tərk elədi, ola bilsin ki, yox, dözdülər və iradəsini nümayiş etdirir bizim iştirakçılar. Növbəti səhəri də 3 nəfər olaraq, 3 iştirakçı olaraq, 3 finalçı olaraq qarşıladılar. Hər halda bunu vaxt göstərəcək. Bizim şovumuz sona çatır. Mən sonda 24 mart tarixində Opera və Balet Teatrında Azərbaycanın rəqs üzrə həqiqətən divası olan Azərbaycanın xalq artisti, Azərbaycan Dövlət Rəqs Ansamblinin rəhbəri Afaq xanım Məlikovanın yubiley gecəsinə hər birinizi dəvət edirəm və Opera və Bilet Teatrının kassalarına müraciət edin. 24 mart tarixində bu gecəni qaçırmayın, mütləq iştirak edin və canlı-canlı bizim canlı karifeyimizi təbrik edə bilərsiniz. Sonda son təşəkkürlər Zanussi İtalyan bir nömrəli texnikasında Unitech rəsmi distributor Unitech şirkəti 28 may küçəsi 7-də yerləşir. Telefonlar 498-83-43. Ola bilsin ki, Zanussi-dən, ola bilsin ki, digər sponsorlarımızdan hədiyələr qazanacaqsınız. Amma əsas hədiyə yenə olaraq bu avtomobildir. Bu avtomobilin kimin qazandığını biz müəyyən edəcəyik. Nə qədər vaxtımız qalıb bizim? Artıq şovumuz sona çatır.